Bax da oradan, bax çəkin deyə bax. Aç o birsini də. Yaxşı, burada yaxşı. Öp olsun. Hadi gör öpürəm. Bəy, mən də öpsən olar. Xanım, biraz yavaşdır. Onu öpmə, mən də öp. Bu günə təyin olunmuşdu Əfqan Muxtarının tutulmasından verdiyimiz məhkəmə nəzarət qaydasına şikayət. Ancaq prokurorluq gəlməmişdi və gəlməməsinin səbəbi barədə də heç bir məlumat verməmişdi. Ancaq bildirirəm ki, məhkəmə olması barədə yazılı bildiriş həm prokurorluğa getmişdi, həm bizə məlumat verilmişdi. O cümlədən də mətbuatda yayılmışdı. Ancaq prokurorluğun gəlməməsi işin yubadılmasına xidmət edir və məhkəmə təxirə salındı iyun ayının 16-sı saat 11:00-da. Əfqan Muxtarlının özünün səhhəti nədir, necədir? Səhhəti şəkərdən əziyyət çəkir, onda ağır şəkər xəstəliyi var. Dərmanları hələ verilməyib, ancaq yüksək, ruh yüksəkliyindədir və bildirir ki, mübarizəsini davam elətdirəcək.